89 kvadratlıq mənzil, dəyərli izləyicilərim, 89 kvadratlıq mənzil və sənədi kubca 3 otağa düzəlmə bir mənzili, dəyərli dostlarımız, 125 min manata satışa çıxarılıb. Bəli, 125 min manata satışa çıxarılır. Xırdalanın tam mərkəzi hissəsində Köhnə bazarın 2 saylı, 9 saylı Təzə bazara yaxın bir ərazidə yerləşir, dəyərli dostlarımız. Gördüyünüz kimi mənzilimizin daxilində və bura mənzilimizin qonaq otağıdır. Belə bir pəncərəsi, mənzilin pəncərəsi birbaşa həyət yəni sahəyə baxır və istilik sistemi, kombi avadanlıqları, xətləri və aksesuarları da quraşdırılmışdır. Bura mənzilimizin dəhliz hissəsi. Dəyərli dostlarımız, geniş belə bir dəhliz hissəmiz var və dəhlizdən otaqlara bölünür. Koridorda belə bir sanuzel qovşağı var, geniş sanuzel qovşağı var, dəyərli dostlarımız. Bütün aksesuarları quraşdırılmışdır, tam hazır. Əşyalarımı yığ, gir, yaşa bir mənzildir və dəhlizdə belə bir mətbəx hissəsi nəzərdə tutulub, mətbəx mebeli də yığılıb ta ki tavana qədər. Və burada belə bir geniş yataq otağımız var. Geniş ölçüdə yataq otağı var və bu yataq otağından eyvana çıxışı var. Hər iki yataq otağından da eyvana çıxış hissəsi var, dəyərli dostlarımız. Burada digər yataq otağımızdır. Bu yataq otağından da eyvana çıxışı var və gəl eyvanı göstərək. Elə eyvan da bir otaq boydadır. Elə aça bilsək. Gəl. Buna baxın. Geniş belə bir eyvan hissəsi var. Buranı istəsiniz bağlayıb belə bir otaq da eləmək olar və yaxud da ki, buradan da birbaşa elə şəhərə bax. Köhnə bazar, 2 saylı, 9 saylı məktəblər tam yaxınlığında, dəyərli dostlarımız. 125 min manata satışa çıxarılıb. Səhifəmdə nömrə var. Həmin nömrə ilə əlaqə saxlayıb, ətraflı məlumat alıb, yerində də baxış keçirə bilərsiniz. Sağ olun.